İşğaldan azad edilmiş ərazilərdə tikilən 3-cü beynəlxalq hava limanında Laçın aeroportundayıq. 2021-ci ildə təməli qoyulan hava limanının tikintisi sürətlə davam edir və Laçın beynəlxalq hava limanında görülən işlərin bu ilin sonuna dək başa çatdırılması planlaşdırılır. Laçının Qorçu kəndində yerləşən aeroportdan Laçın şəhərinə 30, Şuşaya 70, Kəlbəcərə isə 60 kilometrlik məsafə var. Hava limanı strateji təyinatı ilə yanaşı, eyni zamanda regionun turizm potensialının da tam inkişafına təkan verəcək.